قل الله أعبد مخلصا له ديني. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهدي الله فلا مضل له ومن يضلل فلا هادي له، أشهد أن لا إله إلا الله وحده ولا شريك له وأشهد أن محمدا عبده ورسوله، أما بعد. Uca Allah Subhanahu wa Taala'nın ayetlerinin tefsiri barisinde olan derslerimiz devam ediyor elhamdülillah. Ve Allah Subhanahu wa Taala Mesed suresinde böyle buyurur: Tebbet yeda ebi lehebun ve teb ma agna anhu maluhu ve ma kasab seyasla narun zate leheb ve mraatu hammalatel hatab fi cidihe hablum min mesed. Temenni Allah Subhanahu wa Taala bu surede Mesed suresinde buyurur ki, yani Ebu Leheb'in elleri qurusun, yani ziyana uğrasın ve uğradı da ve onun malı yığdıqları onu xilas edə bilməyəcək ve o alovlanan odu atlayacak. Həmçinin onun odun şələsi daşıyan arvadı da ve onun arvadının boynunda xurma liflərindən kəndir olacaq. Qur'an-ı Kerimdə bir çox dəlillər vardır. Hansı ki o dəlillərdə peyğəmbər salasın haqq peyğəmbər olmasının sübutu var. Və peyğəmbər salasın haqq peyğəmbər olması, yəni o heç vaxtı şan şöhrətə və həmçində qövmünün başda olmasına dəvət eləmirdi. Allah Resulü sallallahu aleyhi ve sellemin əmiləri onunla müamilədə və onun Rəbbi ilə müamilədə üç qismə bölünmüşdülər. Birinci qism Allah'a iman gətirib onun peyğəmbəri ilə cihad, onun peyğəmbəri ilə birlikdə cihad edənlər. İkinci qism Allah Resuluna dəstək olub ona kömək edənlər, lakin küfürlər üzərində qalan. Üçüncü qism isə inatkar və üz çevirən və kafir olaraq qalanlar idi. Birinci qismə gəldikdə isə, yəni Allaha iman gətirib və onun peyğəmbəri ilə birlikdə cihad aparan, buraya daxildir Abbas ibn Abdülmuttalib və həmçində Həmzə ibn Abdülmuttalib. Və Həmzə radiyallahu anhu Allah Subhanahu wa Taala yanında ən üstün şəhidlərdən idi. Peyğəmbər sallallahu aleyhi ve sellem onu Allahın aslanı və həmçində özünün aslanı olaraq vəsf etmişdi. Və radiyallahu anhu, Həmzə radiyallahu anhu hicrətin ikinci ilində şəhid oldu. Amma Peyğəmbər sallallahu aleyhi ve selləmə kömək edən, yardım göstərib, lakin küfür üzərində qalan isə Əbu Talib idi. Və o Peyğəmbər sallallahu aleyhi ve sellem müdafiəsində idi və ona kömək edirdi, ona daiman yəni yardım edirdi. Lakin Allah qorusun, o küfür üzərində öldü. Hətta ölümünün sonlarında, yəni Abdülmuttalibin milləti üzərində, dini üzərində qaldığını bildirdi. Peyğəmbər sallallahu aleyhi ve sellem yəni ona şəfaətçi etməsi isə onun cəhənnəmin ən üst qatında olmasıdır. Yəni Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, o cəhənnəm odunun üst qatındadır. Əgər mən olmasaydım, o cəhənnəmin laf dibində olardı. Başqa bir hədisdə isə bir gün Peyğəmbər sallallahu aleyhi ve sellemin əmisindən söz düşür və Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, ola bilsin ki, qiyamət günü mənim şəfaətim ona fayda versin və onu cəhənnəm odunun üst qatına salsınlar və od onun topuqlarına çatacaq
lakin istisindən onun beyni qaynayacaq. Yəni, Əbu Talib cəhənnəmin üst qatında, həmçində o da onun topuqlarına çatacaq və həmçinin də o istidən onun topuqlarına, o dəyən o istidən onun beyni qaynayacaq. Üçüncü qismi isə Allah Rasulü sallallahu əleyhi və səlləm əmrlərindən inadkarlıq edən və həmçinin də üz çevirən Əbu Ləhəb idi. Və Uca Allah Subhanahu və Teala onun barəsində kamil bir surə indirir. Hansı ki, bu surə fərz, nafilə, həmçinin səsli, səssiz namazlarda oxunur və bu surəni oxuyan, yəni tilavətinə görə savab qazanır və hər bir hərfə 10 həsənat qazanmış olur. Uca Allah Subhanahu və Teala buyurur ki, təbbət yədə Əbi Ləhəbin və təb. Və burada Əbu Ləhəbə bu ayədə bir cavab vardır. Hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onları bir araya toplamışdı. Onları Allaha çağırıb, onları cənnətlə müjdələyib, cəhənnəmdən onları çəkindirirdi, cəhənnəm ilə onları qorxuzurdu. Və Əbu Ləhəb Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, təbbən ləkə əli hədə cəmətənə. Yəni, Əbu Ləhəb Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni, vay ölüm olsun sənə, bizi buna görə bura yığmışsan. Yəni, bir növ Peyğəmbər sallallahu əleyhi və səlləm təhqir eləyirdi və Peyğəmbər sallallahu əleyhi və səlləm alçaltmaq istəyirdi, lakin bunu bacarmadı və demək istəyirdi ki, sanki bu sözünlə demək istəyirdi ki, yəni, sən Qureyşin ən yəni, üstün insanlarını, Qureyşin ən ali insanlarını, yəni bu şeyə görə bura yığmışsan və həqiqətən də Allah Subhanahu wa Taala onu beləliklə rüsva eləyir və həm bu dünyada, həm də axirətdə, həm bu dünyada onu rüsva etdi, həm içində axirətdə onu yəni əzaba düçar edəcək. Ona görə də deməli, Əbu Ləhəb Peyğəmbər sallallahu əleyhi və səlləmə yəni buyurdu ki, ölüm olsun sənə və Allah Subhanahu wa Taala buyurur ki, təbbət yədə Əbi Ləhəbin və təb. Deməli, Əbu Ləhəbin əlləri qurusun və yaxud da Əbu Ləhəbin əlləri ziyana uğrasın və ziyana uğradı da, yaxud da qurudu da. Necə ki, Uca Allah Subhanahu wa Taala buyurur ki, وَمَا كَيْدُ فِرْعَوْنَ إِلَّا فِي تَبَابٍ Firavunun hiləsi uğursuz oldu. Yəni, təbəb uğursuz olmaq. Yəni, o ziyana uğradı. Yəni, Firavun hansı ki, Allah Subhanahu wa Taala ilə danışmaq istəyirdi və oraya qalxmaq istəyirdi. Yəni, bir çox vasitələr toplamaq istəyirdi, lakin sonda o, yəni onun o hiləsi uğursuz oldu, yaxud da o ziyanı uğradı. Uca Allah Subhanahu wa Taala baxsaq, bu ayədə Əli misal çəkir. Əli ziyan görsün. Çünki əl, insanda olan iki əl, insan onunla yəni, müxtəlif cür hərəkətlər eləyir, müxtəlif cür əməllər edir və yaxud da verir, götürür, buna bənzər şeylər. Və Əbu Ləhəbədə verilmiş bu ləqəb, Əbu Ləhəb ləqəbi, yəni onun halına və sonluğuna tamamilə münasib olan bir ləqəb idi. Və yəni, münasib olması da ondan ibarətdir ki, həqiqətən də bu insan, yəni, yanar bir odda olacaq, alovlanan bir odun içərisində olacaq, şiddətli bir alovda olacaq və bu da onun halına və sonuna uyğun olan bir yəni, vəziyyətdir. Uca Allah Subhanahu wa Taala buyurur ki, Mə əğnə ənhu məluhu
Malı onu qurtara bilməyəcək. Malı onu qurtara bilməyəcək. Yəni, onun o mal dövləti onu xilas edə bilməyəcək. Lakin, adətən görürsən ki, insanı, yəni, məsələn, bu dünyada onu malı xilas edə bilir. Məsələn, insan xəstə olur malı ilə, yəni, özünə dərman olur və yaxud da, yəni, özünü müalicə eləyir. Yaxud da insan əsir düşür, tutulur, onun malı dövləti olur və bu mal dövlət ilə yəni, xilas ola bilir və sər belə axır. İnsan görürsən ki, burada malından faydalana bilir. Lakin o fayda ki, insanı, yəni onun sahibini, o malın sahibini oddan qurtarmırsa, xilas etməyəcəksə, onda bu, yəni faydalı bir mal deyil. Bunda bir fayda yoxdur. Ona görə də Allah Subhanahu Taala buyurur ki, malı onu xilas edə bilməyəcək. Yəni, Allah da onu qurtara bilməyəcək. O məkəsəb, həmsin yığdıqları da. Yəni, yığdıqları, yəni onun hər bir şeyi buraya daxildir. Malı, varı, dövləti, həmsinin də onun o şərəfli, yəni qövmündə böyük bir insan olması, ali bir insan olması, bu şeylər onu Allahın əlindən xilas eləyə bilməyəcək. Səyəslə nərun zətə ləhər. O, alovlanan oda atılacaq. Yəni, buradakı səyəslə sin, yəni, atılacaq. Yəni, bu baş verəcək və həmçinin də çox yaxında. Allah Subhanahu wa ta'ala onu alovlanan od ilə ona alovlanan odu vəd edib və buyurub ki, o yaxındadır. Çünki həqiqətən də dünya ləzzətləri və həmçinin insanın dünyada yaşaması nə qədər uzansa da belə və həqiqətən də axirət çox yaxındır. Hətta insanlar bərzəx həyatında olsalar da belə onlar artıq qəbirlərindən qalxanda, halbuki onlar illərlə o qəbirdə idilər və qalxdıqda edəcən edəcəklər ki, sanki bir saat orada qalmışlar. Necə ki, Uca Allah Subhanahu wa ta'ala buyurur ki, kəənnəhum yəvmə yərəvnə mə yu'adunə ləm yəlbəthu illə səətən min nəhər. Onlar vəd olunduğunu görəcəkləri gün gündüzün bircə saatı qədər qaldıqlarını zənn edəcəklər. Müəyyən bir miqdar qaldıqlarını zənn edəcəklər. Halbuki onlar yəni illərlə yəni o həyatda idilər və yaxud da bu dünya həyatında yaşayırdılar. Və mürətuhu həmmələtəl xatab. Onun odun şələsi daşıyan arvadı da. Yəni, arvadı da onunla birlikdə cəhənnəmdə olacaq. Onun arvadı da həmçinin Qureyşin böyüklərindən idi. Və lakin bununla birlikdə onların o qövmün başçısı olmaqları və həmçində qövmün, yəni qövmündə böyük insan olmaqları yenə də onları Allahın əzabından qurtara bilməyəcək. Və onun həyat yoldaşının cəhənnəmdə onunla birlikdə olması, çünki onlar ikisi də Peyğəmbər s.ə.və qarşı düşmənçilikdə müştərək idilər, bir-birlərlə yardımlaşırdılar. Və həmçində onlar küfr üzərində bu dünyadan köçdülər. Həmmələtəl xatab. Və bu ayədə iki qiraət var. Həm fəthə, həm də yəni dammə ilə olan qirayət. Yəni, həmmələtə və həmsində həmmələtu.
Həmmalətə, yəni fəthə ilə olanda bu qadının halını bildirir. Yəni odun daşıyan qadın. Həmçinin də bu qadının məzəmmət olunmasını bildirir. Yəni qadının qınanılmasını bildirir. Damma ilə olduqda isə yəni bu çoxluğu bildirir. Çox odun daşıyan. Həmmalətu çox odun daşımasını bildirir. Və yəni qeyd edilir ki, yəni o tikanlı yəni tikanlı taxtalar daşıyırdı və onu Peyğəmbər sallallahu əleyhi və səlləm yoluna qoyurdu. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləmə əziyyət olsun. Və ucalla buyurur ki, ficiidihə həblüm min məsəd. Yəni onun arvadının boynunda xurma liflərindən bir ip olacaqdır, kəndir olacaqdır. Əlcid, yəni boyun deməkdir. Həbil də, yəni bilinən bir şeydir. Həbil, yəni ip. Məsəd isə lif deməkdir. O qadın xurma liflərindən ibarət olan kəndiri boynuna salıb səhraya çıxırdı. Və odunları yığıb Peyğəmbər sallallahu əleyhi və səlləmin yoluna atırdı və bundan biz Allaha sığınırıq. Və bu da ona, yəni işarətdir ki, ona dəlildir ki, o qadının həqiqətində nəzərləri, baxışları çox aşağı idi və öz nəfsini bununla alçaldırdı. Yəni təsəvvür edin ki, yəni Qureyşin ən üstün insanlarından biri, yəni qəbilənin ən üstün insanlarından biri bu qadın səhraya çıxır və bu ipi boynuna bağlayır, odun daşıyırdı. Və bu ip də, bu kəndir də, yəni xurma liflərindən ibarət olan bir kəndir idi. Hansı ki, onlar yəni tullanılmalı bir şey idi. Və lakin bu onu göstərir ki, bu qadın Peyğəmbər sallallahu əleyhi və səlləmə əziyyət vermək istəyirdi. Peyğəmbər sallallahu əleyhi və səlləmə əzab vermək istəyirdi. Nəsr surəsi. Allah subhanahu wa ta'ala belə buyurur. İzə cəə nəsrullahi vəl-fətih və rəaytən nəsə yədxuluna fi dinilləhi əfvəcə fəsəbbih bi həmdi rabbikə və istəğfiruh innəhu kənə təvvəbə. Və bu surə Nəsr surəsidir. Ucə Allah subhanahu wa ta'ala buyurur ki, İzə cəə nəsrullahi vəl-fətih. Allahın köməyi və qələbə gəldiyi zaman. Yəni burada xitab Peyğəmbər sallallahu aleyhi ve sellemədir. Allahın köməyi, yəni Allahın insana yardım etməsi düşməni üzərində. Hansı ki, Allahın insana bu yardımı etməsi ilə insan düşmənini məğlub edir, onu rüsva edir. Həqiqətən də qələbə ən böyük sevinclərdən biridir. Qulun əməllərində baş verən ən üstün sevinclərdən biridir. Çünki qələbə çalan daima özündə böyük bir sevinc hissi duyur, fərəh duyur və lakin bu qələbə haqlı qələbədirsə, onda o zaman onda bir xeyir var. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisində buyurur ki, yəni mənə 5 xislət verilib ki, bunlar məndən əvvəl heç bir peyğəmbərə verilməyib. Onlardan biri də bir ay əvvəl düşmənin qəlbinə qorxu salaraq ona qalib gəlməyimdir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin düşməni yəni qorxurdu. Yəni artıq eşidəndə ki, yəni onların üzərinə hücuma keçəcək. Artıq bir ay öncədən onların qəlbinə qorxu düşürdü. Bu da təbii ki, yəni düşmənin məğlub edilməsi üçün ən böyük üstünlüklərdən biridir. Düşmənin qəlbinə qorxu düşmə, qorxunun daxil olması. Və əgər belə artıq onun qəlbinə qorxu girdisə,
O zaman, yəni o heç vaxtı, düşmən heç vaxtı sabit ola bilməz. Və külək kimi uçub gedər. Uca Allah Subhanahu Taala buyurur ki, İdəcə Nasrullah, yəni düşmənin üzərində Allahın sənə yardımı gəldikdə. Və ayədəki Əl-Fəth, yəni Fəth isə Hicrətin 8-ci ilində baş verən Məkkənin fəthidir. Buna da səbəb Peyğəmbər sallallahu əleyhi və səlləm yəni Hicrətin 6-cı ilində yəni Qureyşlərlə yəni məşhur bir sülh bağlayır. Bu da Hüdeybiyyə sülhüdür. Və lakin Qureyşlilər bu yəni əhdi artıq onlar pozurlar və Peyğəmbər sallallahu əleyhi və səlləm onlara qarşı qoşun toplayır və yəni onlar ilə döyüşə çıxır. Yəni 10 min nəfərlik bir qoşunu ilə və Peyğəmbər sallallahu əleyhi və səlləm yəni gizlindən çıxır və belə buyurur ki, yəni Allahım, sən bizim xəbərlərimizi onlardan gizli saxla. Və beləliklə, Peyğəmbər sallallahu əleyhi və səlləm onları əhatəyə alandan sonra onların yəni bu şeydən xəbərləri olur. Yəni xəbərlər olur ki, artıq Peyğəmbər sallallahu əleyhi və səlləm onları əhatəyə alıb və yəni gec xəbər tuturlar və Peyğəmbər sallallahu əleyhi və səlləm Ramazanın 20-sində Məkkəyə daxil olur. Yəni bu da Hicrətin 8-ci ili idi. Və Peyğəmbər sallallahu əleyhi və səlləm burada artıq yəni o qələbə çalır və ona yardım olunur və ona kömək olunur. Hətta sonda yəni Qureyşlilər yəni Qureyşin o kafirləri Kəbənin ətrafına toplaşırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm Kəbənin qapısının üzərində dayanır. Və Qureyşlilər də yəni artıq aşağıda gözləyirlər ki, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm nə edəcək? Və Allah Rəsulu sallallahu əleyhi və səlləm qapının iki tərəfindən tutur deyir ki, ey Qureyş cəmaatı, yəni mənim sizə yəni nə edəcəyimi zənn edirsiniz? Yəni təsəvvür edin ki, Peyğəmbər sallallahu əleyhi və səlləm yəni bundan 8 il əvvəl yəni oradan qaçmışdı, yəni uzaqlaşmışdı Məkkədən. Lakin indi isə onun əlinin altındadır hamısı və onun idarəsi altındadır hər kəs. Və onlar Peyğəmbər sallallahu əleyhi və səlləm bu sualında cavab olaraq deyirlər ki, biz səndən ancaq xeyir gözləyirik. Sən bizim yəni səxavətli qardaşımızsan və həmçinin də səxavətli qardaşımızın oğlusan. Allah Rəsulü sallallahu əleyhi və səlləm onlara deyir ki, mən yalnız sizə, yəni Yusifin qardaşlarına dediyini deyəcəyəm. La təsribə əleykumul yevm yəğfirullah ələkum. Bu gün siz qınanılmayacaqsınız. Allah sizi bağışlasın. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, gedin siz sərbəstsiniz. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onları əff edir. Və Uca Allah Subhanahu Taala bu fəthi, yəni açıq aydın bir fəth adlandırır. Necə ki, Uca Allah buyurur ki, İnnə fətəhnə ləkə fəthən mubinə. Biz sənə açıq aydın bir, yəni fəth verdik. Yəni açıq aydın və həmçində əzəmətli bir fəth. Artıq bu fəth baş verdikdə bütün insanlar hamısı bildi ki, doğrudan da gözəl sonluq yəni Muhammədindir. Yəni artıq Qureyşin o dövrü, Qureyşin vaxtı artıq bitib və insanlar yadxuluna fi dinillahi əfvacə. İnsanlar artıq dəstə-dəstə Allahın dininə daxil olur. Yəni toplu-toplu yəni Allahın dininə daxil olurlar. Tək-tək yox, cəmaat formasında. Lakin bundan qabaq onlar gizli formada, gizlindən Allahın dininə girirdilər, İslamı qəbul edirdilər. Lakin indi isə
Allah Subhanahu wa Taala'nın dinine dəstə-dəstə daxil olurlar və artıq sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm bu fətihdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm yanına nümayəndələr gəlir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm Mədinədə olduğu zaman hər bir tərəfdən onun yanına nümayəndələr gəlir və bu da yəni Hicrətin 9-cu ilində olur və bu ilə də nümayəndələr ili adı verilir. Yəni Allah Subhanahu wa Taala yəni bu ayədə bildirir ki, yəni bu surədə bildirir ki, artıq sən bu əlaməti gördükdə sənə yardım olunduqda və həmçinin də Məkkənin fəthi, insanların Allahın dininə dəstə-dəstə daxil olduqlarını görəndə fəsəbbih bihamdi rabbika vəstəğfir. Həmd ilə Rəbbini təriflə və ondan bağışlanmağını dilə. Yəni burada gözlənilən o idi ki, məsələn, yəni bu şeylər baş verdikdən sonra Allaha bu nemətlərə görə şükr elə. Lakin Allah Subhanahu wa Taala buyurur ki, həmd ilə Rəbbini təriflə və ondan bağışlanmağını dilə. İnsan artıq burada yəni fikirləşəndə, artıq təəmmül eləyəndə bu ayədəki hikmət ona yəni bəlli olur. Yəni yardım, fəth gəldikdə yəni ey peyğəmbər artıq sənin əzəlin yaxınlaşır. Yəni bundan sonra sənə qalan Rəbbinə həmd edərək təsbih etməyindir və Allahdan bağışlanma diləməyindir. Və təsbih nədir? Təsbih etmək, yəni Allah Subhanahu wa Taala'nı ona layiq olmayan şeylərdən münəzzəh etməkdir. Həmd isə biz bunu Elhamdülillahi Rabbil Aləmin ayəsində danışdıq. Həmdin mənası kamilliklə Allah Subhanahu wa Taala'nı tərifləmək və həmçində məhəbbətin və təzimin olması ilə birlikdə. Və Allah Subhanahu wa Taala burada Allahı tərif ilə və həmçində onu nöqsanlardan uzaq tutmaq ilə həmçində istiğfarı onunla cəm edib. Bunlarla cəm edib. Yəni Allahdan bağışlanmağını dilə. Və Allah Subhanahu wa Taala burada peyğəmbərinə iki şey əmr eləyir. Yəni həmd ilə Allahı təsbih etmək və həmçinin ikincisi də Allahdan istiğfar diləmək. İstiğfar Allahdan yəni məğfirətin tələbidir, istəyidir. Və məğfirət də Allah Subhanahu wa Taala'nın yəni qulunun günahlarını örtməsi, yəni silməsi və həmçinin onun üstündən keçməsi ilə birlikdə o günahın üzərindən keçməsi ilə birlikdə və bu da təbii ki insanın istədiyi bir şeydir və hər bir insan bunu istəyir. Allah Subhanahu wa Taala onun günahlarının üstünü örtsün, onun günahlarını silsin, onun günahlarından keçsin. Çünki qul əbd günah sahibidir. Və onun daima məğfirətə ehtiyacı var. Əgər o Allah Subhanahu wa Taala rəhmətə əhatə olunmasa, onda o insan həlak olar. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni sizdən yəni heç kim əməli ilə cənnətə daxil olmayacaq. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yəni hətta sən də mi ey Allahın rəsulu buyurur ki, yalnız Allahın mənə mərhəmət göstərməsi və mənə rəhmətməsi istisnadır. Sonrası uca Allah buyurur ki, İnnehu kənə təvvəbə. Həqiqətən də o tövbələri qəbul edəndir. Yəni, insan nə qədər həyatda yaşayır, nə qədər ki, onun canı üstündədir, Allah Subhanahu wa Taala onun tövbəsini qəbul edəcək. Və insan Allahdan istiğfar diləsə, Allah onu tövbəsini qəbul eləyər. Və bu da təbii ki, bu surənin mənalarındandır. Lakin bu surədə əzəmətli, yəni qəsdlər var. Bunu ancaq zəkalı insanlar
görür. Ona görə də Ömər radiyallahu anhu eşitdikdə ki, insanlar, yəni Abdullah bin Abbasın onun məclisində iştirak etməsindən, yəni şikayətçidirlər, yəni bundan razı deyillər. Çünki onun yəni yaşı çox az idi. Ömər radiyallahu anhu da ən adil xəlifələrdən idi. Bu məsələni insanlara aydınlatmaq istəyirdi və o mühacir və ənsarların böyüklərini bir gün bir araya yığır və Abdullah bin Abbas da onlarla birlikdə olur. Və Ömər radiyallahu anhu onlara buyurur ki, Nasr surəsi barəsində yəni nə deyirsiz, yəni rəyiniz nədir? Və sahabə radiyallahu anhu surəni kamil formada oxuyur. Sonra isə artıq onun ətrafında olan ənsarlardan və mühacirlərdən onlar yəni bildiyi şeyləri Ömər radiyallahu anhu yəni çatdırırlar. Bəziləri deyir ki, Allah subhanahu wa ta'ala bizlərə əmr edib ki, onu tərifləyək və ondan bağışlanma diləyək. Allah bizə yəni qələbə verdiyi zaman, bizə kömək etdiyi vaxt. Və bəziləri isə bu sura barəsində heç bir şey söyləmirlər və bildirirlər ki, biz bilmirik. Sonra isə Ömər radiyallahu anhu deyir ki, ey İbn Abbas, ey Abbasın oğlu, bəs sən nə deyirsən? O buyurur ki, ey möminlərin əmri, bu surə Peyğəmbər sallallahu aleyhi ve sellemin əzəlidir. Və Allah subhanahu wa ta'ala ona öyrədir ki, yəni Məkkənin artıq fəthi olduqda bu artıq sənin əcəlinin əlamətidir. Və beləliklə, yəni bu balaca kiçik oğlan uşağı bu ayəni təfsir eləyir. Ömər radiyallahu anhu buyurur ki, vallahi deyir, mən dədir yalnız sənin bildiyini bilirəm. Və beləliklə, İbn Abbas bu sahabənin fəziləti, yəni onlardan fərqlənməsi ortaya çıxır və həqiqətən də onun zəkalı və həmçində Allah subhanahu wa ta'alanın ayələri barəsində elminin üstünə olmağı bilinir. Bu surə artıq inəndə Peyğəmbər sallallahu aleyhi ve sellem yəni səcdələrində və rükularında daima deyər ki, Sübhanək Allahümma Rabbənə və bihəmdik Allahümma qfirli. Ey Rəbbimiz, həmd ilə sənə təsbih edir, məni bağışla. Və sonda isə Allah Sübhanahu wa ta'aladan istəyir ki, Allah Azze ve Celle bizim günahlarımızı bağışlasın. Subhanakallahumma wa bihamdika ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayk.